Uzun zamandır özlərinizi işləyirsiniz, amma nəticələr ala bilmirsiniz ya da nəticələriniz çox azdırsa, o zaman istəyirəm məni diqqətlə dinləyəsiniz. Əsas səhv həmişə ondadır ki, özlərini işləməyə başlayan, təlimlərə qatılan və s. insanlar özlərini günahlandırdığı üçün bu yola girirlər. Yəni o insanlara elə gəlir ki, yalnız və yalnız mənəm səbəbkar və günahkar ki, kimsə necəsə davranır mənə və yaxud da ətrafdakı hər şeyi sanki kontrolü ala bilərəm, dəyişdirə bilərəm. Əslində isə əgər özünün inkişaf bizim kontrol vasitəmizə və öz günahkarlıq duyğumuzu bastırma üsulumuza çevrilirsə, o zaman biz bitməyən bir döngüdə ilişib qalırıq və nə qədər özünün inkişafa yatırım etsək də heç bir nəticə ala bilmirik. Əksinə isə coaching deyir ki, öz yaşadığın hadisələrdə öz məsuliyyətini götür, amma qarşı tərəfin etdiklərinin də məsuliyyətini ona ver. Yalnız və yalnız coachingə, özünün inkişafa, təlimlərə sırf özümüz üçün qatılsaq, o zaman nəticə əldə edə bilirik. Mənim bir çox hətta premium müştərilərim də var ki, onlar bir müddət, uzun müddət özlərini aldadırlar, illüziyalarda ilişirlər. Çünki daxildən daxilə insan özünü hər şeyə görə günahkar hiss edirsə və davamlı ətrafını kontrolda saxlamaq üçün özünün inkişafa gəlirsə, o zaman əsas məqsəddən və özündən uzaqlaşır. Və əlbəttə həmişə dediyim kimi özündən uzaqlaşan, məqsədindən uzaqlaşan, fərqli yerlərdə, illüziyalarda yaşayan insanlar heç zaman məqsədinə çata bilmirlər. Mən isə istəyirəm ki, bugündən etibarən artıq siz məqsədlərinizə çatasınız. Ona görə də aşağıda sizlərə kiçik bir hədiyyə hazırlamışam.